Dostlar, hamıya salam, mən Fuad İskəndirov. Bu günləri yepyeni bir YouTube videosu ilə qarşınızdayam. Kameranın arxasında Orxan Sveydi. Salam bələki. Əleyküm salam. Deməli, bugünkü videomuz nədir? Biz bugün bir ilki sizlə bölüşürəm. O nədir? Tatudur. Bəli, mən bugün tatu vurduram. Həyatımda ilk dəfə olaraq çox həyəcanlıyam. Bilmirəm, nəyini yazam ya, zarafat edirəm. Həyəcan olmağına biraz həyəcan var, çünki qorxuram. Bilmirəm, necə olur, nə tər olar zad ora bura. Amma ki, bizə ölkənin bir nömrəli tatu ustası Eyzam oğlu məsləhət gördülər və dedilər ki, haralardasa burada olmalıdır. Onun studiyası Tarqovdadır. Və biz onun yerini öyrəndik, indi gedək onun yanına, gedək görək başımıza nə oyun gəlir. Getdik. Tatu elətdirmək istəyirəm. Neçə vaxtı düşünürəm ki, tatu elətdirim. Biraz qorxu var məndə, deyirlər ayaman. Yayı deyiləmək olmaz zat. Biraz təhlükəli zat, o qorxular var. Amma tatu bugün qərar aldım ki, yəni tatu elətdirəcəm. Eskiz var? Eskiz yoxdur. Bir sual verim sizə. Siz müvəqqəti tatu edirsiniz? Yox. Müvəqqəti tatu olmur? Yox, müvəqqəti tatu olmur. Yəni, dərinin altına vurulan şeyin ömürlüyü qalır. İndi mən bugün müvəqqəti tatu elətdirəm mənəm burada? Yox. Yəni, olmur müvəqqəti tatu. Heç olmur, yoxsa necə mənə... Ay, qardaş, olmur da, yəni də. Yox, bir düzgün başa salın da, zəhmət olmasın. Nə başa salmaq, yəni olmur da. Hər yerə yazılar axı müvəqqəti tatu. Yazılar orada elətdir də, gəl elətdir. Oxaya bir dəqiqə, ağzını danışığım bilə, sən. Gəl elətdir də, deyirəm olmur da, necə deyirsən? İndi qəribə bir istə uzanmışam. Nəsə orada bilməyəm nəsə edir. Görək nə olur. Səndə var da, hə? Ağrıdırdı. Kamera daşıralım, belə edir. Bilməyəm, görək nə olur. İndi yaxşı olar. Eskizi burada, indi nə gözləyirik? Ətraflı bir məlumat verdi, xarici. Qurmağını gözləyirik, kişə başlayar. Çox ətraflı məlumat verdi, yəni qurmağını gözləyirik, kişə başlayar. Heç bu açıqlamanı gözləmirdim, ama elədi, sağ olsun. Telba, Eyzam oğlu! Tatu Studio! İndidən belə deyərəm. İndidən belə deyərəm ki, ağrı vurmasın. Ağrı vurmasın, ağrı vursun, yox. Ağrıdacaq, belə deyərəm. Dişimi sıxıram ki, elə bildim başlayacaq. Başlayanda dirəndə nə olar? Əslində, çox qorxuram. Videonun axırında deyəcəm sizə, tatu elətdirir yoxsa elətdirmir. Başla. Sən alın.
Bayağı da dediğim kimi, çoxdankı arzumuydu bu tatunu eləmək. Çox adamla məsləhətləşmişdim ki, mən sırf əsas nədir qorxum, yəni ağrıdan qorxurdum ki, çox ağrıda bilər və elə də çox yəni, ağrıtmır da. Elə yerlər olur ki, çox xətrimə dəyir, amma yəni, normalda dözmək olur. O deşik açır orada. Elətdirmək istəsəsə elətdirin, amma elə bil deşik açır orada. Bugün biz Azərbaycanda bir nömrəli tatu ustası Teyman Eyzamoğlunun yanındayıq. Teyman, bir dənə sualım var, verə bilərəm? Ver. Çox da danışmağa xoşlanır. Niyə görə müvəqqəti tatu yoxdur? Niyə görə müvəqqəti tatu yoxdur? Yəni, mürəkkəb kraska dəri altına yerilirsə, ancaq bunu yandırmaqla, yəni zoxsa vasitəsi ilə dəridən soğurub çıxartmaq olar, ya da əməliyyat ilə. Yəni, kimsə dərinin altına döyünə elətdirib gözləməyini ki, bu bir vaxtdan sonra solub öz-özünə gedəcək, absurd bir şeydir, mümkün deyil. Yəni, kimisə aldadarlarsa, Bir də bir sual maraqlıdır, onu da, o sualı da sənə verim. İndi sən neçə ildir bu işlə məşğulsan yəqin ki? Yəqin ki, neçə ildir bu işlə məşğulsan? Tatu vurdurmaq, tatu sildirməkdən ucuzdur yoxsa bahadır? Yəni, vurmaq barədə danışa bilərəm rahat-rahat. Silmə prosesini mən eləmədiyimə görə, o barədə danışmaq mənim işim deyil yəni. Nəysə, vlogumuz davam edir. Ayağımda ağrılar biraz da var. Deşik açma prosesini keçmişik artıq. Hər şey yaxşıdır. Yəni, kimsə tatu elətdirmək istəyirsə, çəkinmədən elətdirsin. Elətdirsin, bəli. Qara rəng qutardı, indi hal-hazırda qırmızı rəngə keçmişik. Qırmızı rəngi vurur. Amma bunun elə bir iğnələri biraz çoxdur, elə bir çox pis ağrıdır. Bilməm, iğnələri çoxdur yoxsa qara rəng belə ağrıtmır. Ay Bu da iğnələr deyəsə çoxdur, ola görə ağrıdır, bilməm. Ay Öldü ya burada kardeş, öldük. Ağrıdan öldü ay kardeş. Ona ne var, elə bilir ağ verək de alıp duşkan elde. Sen ne var tatu? İki de yazı yazdırmışsan da. Ay Qədim Yunan sözüdür. Çıxart deməkdir. Çıxart. Elə bir Ay Mübarəksən. Sağ ol. Dostlar, artıq tatu tam hazır vəziyyətdədir. Möhtəşəm bir şeydir, yəni Dəvlüm Çox qəşəkdir, həqiqətən. Videomuz da burada sona çatır. Teyman Eyzamoğluna öz dərin təşəkkürümüzü bildiririk. Sağ olsun, bugün əziyyət çəkdi. Düzdür, bu
bu video uzun tarixə bir arxalanır. Yəni bir çayın söhbətidir, amma bu günə həll elədik və bu tatlı tam hazırdır. Əgər video xoşunuza gəldisə, like eləyin, fikrinizi bildirin. Əgər video xoşunuza gəlmədsə, mənə blok atın. Tam səmimi bildirirəm, blok atın. Gələn görüşlərdə görüşənə qədər. Sağ olun. O bu dəli bir şeydi ya, Allah haqqı. O bu... Yoxdur, ben hiç kimdə belə bir şey yoxdur, Allah haqqı, ona bak. Nə Orxan? Gic bir şeydi ya. Sabah gedək mənə şortik alaq, şortikim yoxdur. Şortik gelib düşəcəm şəhər. Oy bülə, bu ne? Valla ne bilim. Sən birinci tatumda gic olmuşam. O bir dənə duruşa bax bir dənə belə yəni. Baxışam yatmazsan. Heç var.